vaxt ev alıb köçəcək buradan? Dovşan yuvasına girən ilan kimi doluşmuşuq ey hamımız bu evə. Ora Dilvidini saxladı. Saxlaya bilmirsən sən Dilvidini? Bəs bu saat Dilbər eşidib gələ deyəcək, başa düşmədim mənə dovşan deyirsiniz. Bacının tərəfini saxla. Pirinço tut bacım ey, mənim pirinço tut bacım. Dilbərdən yaman qorxursan ey. Elə sənə dovşan demək lazım imiş. Maral. Bax sənin ərin nəmi? Adam da ərinə dovşan deyər. Nətər olur ey, mən sənə küsəndə gedirsən qəbir sanıqdan yığdığın güllərlə gəlirsən ki dovşanım, gəl barışaq. Onu deyəndə mən heç səndən küsmürəm. İndi sənə bir dəfə dovşanım dedim, küsdün. Nə isə, bağla bu söhbəti. Dur, gedə otağa, bu saat Dilbər gələcək. Dur. Adın çək, qulağını vur. Kimin qulağını vursan, az? Sən öləhsən. Sənə bir qulaq burması verərəm. Qulağın ağrısın, nə gecə, nə sən yatarsan, nə də ki, maqa. Dilbər, sən canım, bəsdə də, Dilbər də. Kəs əsəsin ev dovşanı. Bu, oradan bir dağız dovşan söhbətini. Çip quraşdırır mıydı? Bu nə? Bura bax, ha, maqa. Oy, bu nə pisik gəlir evdə? Az qardaşın maya gəlmişdi. Az yox, az maya sənə qorxundan heç bu evə gələr, Dilbər. Amma doğrudan, qəribə iyi gəlir evdən bu. Ceyran. Yaxşı çıxı bax. Ay Ceyran. Bu, axır zamanlar mən fikir verirəm. Dilbər bacı ilə sən. O tərəfə gedəndə də başıma dangıldadırsınız. Bu tərəfə də gedəndə başıma dangıldadırsınız ki, ərin hanı, ərin sənə atıb gedib. Niyə? Ay, poşu, sağ qurbunu bilsə şər atdırıq. Nə var, onu deyirik də. Doğrudan. Ay, qız, niyə də mən İnstagramda başqa profil açıb, ərimi izləyirəm ki, haradadır, harada döl, neynir, neynəmir. Amma sənin ərin hanı ilim-ilim itib. Nə ilim-ilim itib, nə ilim-ilim itib, ilim-ilim itib. Mənim ərim gödüb çörək qazanmağa. Belə çəmşid mənim çörək ağacımdır. Sən belə elə, Ceyran. Hərdən o ağacı sula, hərdən bir vaxt tapanda da buda. O, getdiyi yolu yaxşı tanır. Əsr kişidir, qayda böyə gələcək. Başa düşmədim, bu toyuqdur, cücədir, qazdır, ördəkdir. Sən sözünə belə çıxır ki, bu hara getsə evin yerini tapacaq da. Hə, bənə, hə, bax, onun. Kəndin başından, baba, burax gəlib evi tapacaq. Bircə dəfə yadıma gəlir, öyə gələnmədi. Onda da üzün qırxanda elə bir təsadüfdə bığını qırxmışdı. Ona görə öyü tapanmadı. Bir şey deyil. Bir şey yox, ey. Çəbişid bığını qırx. Ay qız, bir şeyin bığını qırxanda yolu hazır da evin yerini tapmır. Bu qədər əkifdə mi yəmir? Niyə də? Az, Ceyran. Sən qoy başı tüfsən yenə. Yox, ey, keçin dəfə ütəndən, gəldin ağzından çıxan dedin. Həyətdə lazım, onu da orada eləyirik. Nə olub ki? Az evdən üfunət iyi gəlir. Maqayla maralı göndərdim ki, geçsinlər, basınlar, görsünlər, bu iyi hardan gəlir axı? Mən bir şey deyim, Dilbər bacı. Deyirəm, bəlkə bu maral bu mebilləri ucuz-ucuz alıb, indi onlar da başlayıb çürüməyə, iyi verir də. Maral nə mebil gətirmişdi ki? Cehiz. Məni qırmayan. Az maral cehiz mebil gətirib ki, çürüsün də. Bir dənə gələndə o Mariana corava əyağına keçirir, canını götürüb gəlmişdi. Ay bacı, maqa qoydu ki, qaçırtdı da, qaçırtmasaydı dədəmlə anam ona maşın cehiz verəcək. Bax, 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 bərk, yaman. Az maqa maralı yox, maral maqa qaçırtmışdı. Nəysə, sözümün canı odur ki, küfunətiyi götürüb, nəsələ bu iyidə oturum yemək də yeyirlərə, hələ üstəlin küftə bax. Turşu, niyinlə qaçırtdı, onu ki, mən hiss eləmirəm. İyi, hardan gəlmiş olar? Yaman, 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 hiss eləmirəm. Allah, Allah. Nə var, ə, avara? Hayda! Ayeti, mən sənin kiçik qaqışın, o heç. Hə, bildim. Bir dən sənə məsləhəbə 27-mi bırax da bu malı qaranın başını da, la! Sən ni döl bu tema? Hə, yetimdə varsan, yesirdə varsan. De görüm, nəyə görə bıraxım, hə? İş döl də bu, iki dənə mal atmışsan oraya, iki dənə gələ bilirsən ki, Allah sən indi biznesinə varlıyor. Olmadı ki, bu. Ha, qaqaşım bu işlərlə məşğul olub ya, la. Sən? Öz canımcın, ha. Qaqaşımın bir dənə sürüsü var idi, qoyun sürüsü, inək sürüsü. 10 min səndi, 50 min mən deyim də. Allah, bir dən mənlə çoban olmuşam, Allah. Səhər çıxırdım naxıra, axşam naxırdan evə.
Evet. Stanka bakmışsan ha? Bomba kino oldu. Kulağa sen. Sen yüngül düşmedin. Ne çünkü? Ha püleme de ha. Etim inanma ona. Yo yo ben sen hiç bana inanmamışım. Hayda la ben mamalı qara temasına ne şükürdüm ya la. Belə də ki, günün 24 saati qağaşın sənin qulluğunda. Git tövlən təmizə, gəl. Gəl də, elə bilərsən. Hayda, ama xosu işdən qaçan oğlandı, elə bilsən. Prostitə telefonda bir nəfər qışlayıb mən qarşı. Ya qışın bir dənə o söhbəti Rişat eləsin. Sonra gəlim 24 saat sənin qulluğundayım da la. Sən məncəm, çıx get, mən başıma aparma, çıx get. Bekar adamsan sən, qoy işimi görür, çıx get. Hayda, hayda. Mən gedirəm, amma səninlə gəlib bu söhbəti çürütməsəm, mən xosu döyürəm. Püləmə, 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 çıx get. Bekarçılıqdan bilmir nə işlə məşğul olsun. Avaraqın biri, avaraq. Maqa, Dilbərin bizim həyatımıza girdiyi kimi nə girmirsən ora bir çıx da. Ooo! Ne oldu? Ooo! Sen niye ben beyli kostümü polisiz kim atmışsan taktın altına? At kesin de ben at günü giden de 3 saat mi aktarmışam? Narahat olma, ütülerim indi düzeler de. Değil ütülerim. Az bu ütülü değilip bunu tezden dikmek lazımdı. Deyən görməyə, şey, Maqa, kravatın altından iyi gəlmirdi. Yoo, ney? Bak, deyirəm də, Dilbər bizi bura qəsdən göndərdi, bizi inələməkdən ötürü. Yəni, demək istəyir ki, maralın arvatlığı yoxdur da, otaq zat təmizləmir. Qırıldı, çatdı. Əb, Maqa! O daş səkən oxşan arvatı, o da götür gəl bura. Eşitdin? Bak, sonra demə ki, haranı qatan mənəm. İt ağzından çıxıb elə bir. Hadi ütüləyirəm düzələr də, iyi, səndə bir dənə kostümüm var. Uyudu. Tamam, bildiniz iyi hardan gəlir. Ay, Nilim Ərmancı, ilan məyaqdan köstəbək kimi eşələmədiyimiz yeri yoxdur. Hələ televizyon dalında sökülü tağıtmışıq, oradan da iyi gəlmir. Puy, tapamırıq. Dilbər bacı, sən o idən narahat olma, o iyi tapacaq. Amma ustanı hardan tapacaq? Bax, mən onu bilmirəm. Başuş mənim. Usta ne dağız? Bir televizoru açıp xarab elədik de. Televizor da xarab elədik. Yaxdarıq, yaxdarıq da. Ne sədə rahat otururlar. Ben indi mən baldız serialına nə tər baxacağım. Tacirəm, mən de deyirəm bu Dilbər bacını kimi oxşadıram. Kime? Bu baldızda oynayan bana, toşla onu oxşuyursan. Başa düşmədim. Sən yox ifritəli mən oxşadırsan. Sen mi ağzın? Oh. Oh, şiire bak, temiz danışığını itirip sen ha. Maqa! Tapa bildiniz iyi hardan gelir? Yani sizin otağınızdan dəqiq gelir de. Ay dedemi, bu neydi axı? Qəflətən oldu ha, qəflətən oldu. Ona kabul edirsiniz? Da geldi, sen de gel daha da. Sen can gel. Bu neydi? Hayır. Yatar otumuzu bu havada burada içeride çıxın abiye. Dilbər xanım, açıq deyim, mən birisi ki, mütaliyyə eləməyi xoş deyirəm də, gəzə-gəzə. Çıxdım ki, gedim bir kəndin o bir başına, bir də gördüm, ayaqlarım məni yenə gətirdi, bax bu qafıya. Həmşəki kimi. Bilmirəm, buna qüvvədi belə çəkir məni. Ay, Dermantin. Yatar oturursunuz da burada. Dermantin, sənin başını çıxırsa dur televizoru düzəltdə, televizorumuz xarab olub. Sizin sözünüz mənim üçün əmirdir. Mən televizordu, ütüdü, xalemlikdi. Zat ben bunu çoktan ediyorum, yani çoktan. Ha. Yok şeyim. Bu hakkı bunu iyi bilir. Ay Dermantin. Tutursan da söhbəti iyi gelir. Perden açmak istemiyorum. Hanımlar çoktu. Maga hiç özümüz çıktı. Ona göre yok eğer siz fikirleşirse bu benden gelir. Dilber hanım. Mən gündə 2 dəfə paltar sabununla ləyəndə çimirəm. Yox, Dermatin, səndən şübhələnmirik. Çünki bu iyi sən gələnə qədər də var idi. Dermatin dayı, indi sən özünü niyə yandırdın ki? Keç televizor düzəldi ki. Yaxşı. Açıq bu illər bu xosro boş-boş danışəndə gəlir mənim burnuma. Karotu girmişəm, yetim gedirəm belə ki, indi bunlar gələcəkdir. Bir də gördüm üstümə bir dənə qaraltı gəlir. 300 Spartalıya baxmışsan, ha?
Ha, bomba kimi oldu. O, görürüm ki, Allah üstümə qaranlıq gəlir. Deyirəm, ha, bunu nədə gördüm 5 nəfər. Xosu inan, ey Allah. Elə çatan ki, bildim Allah, saxlala. Ladies and yetimlər. Xosunun üstünə bir nəfər gəlsin, o da kimi ilə mənim razqovarım düşüb. Qalan nafız bayram. Bəs söhbətin axırına tər oldu. Söhbətin axırında ki, yetim şeydi də, bu indi tezə yumurtadan çıxı təliyənlər də onlarla mənlə söhbət edeyim. İndi oturdum məsləhətsə, Mirni həll elədiyi söhbət. Xosrov əmi, dava düşsəydi, 5 nəfərdən biri üstüvə gəlsəydi, niyə niyərdim? İtim bu 5 nəfər mənim üçün baxışımdan tutdular başı üçün, canavar baxışı. Amma belə gəlsələr üstümə, xosu bir dənə tullan göyə, dadang yumruq. Bəs ikisi? İkisi gəlir, bir tullandım, yumruğu vırdım, dalıyca kepkanı çıxalıram, lang bir dənə kəllə. Bəs üçü? Şeydə elə bir yumruğu attım, kəlləni, dalıyca da bir dənə razıvora tatak tepi. Bəs dördü? Ya, şey, dördü alınmır. Niyə? A, dördün şey var axı, mənim də yaxın qaqaşımın məclisi var, dördü ora yiyəcəm, mən dördün eynirəm. Xosrov əmi, bura qədər yaxşı gəldin, deyəsən axını çorladın. Aa, hayda, hayda, yetim. Hala bunun atasında panyatka yoxdur, bunun özündən mən nə göz demək hala. Hala xosu bu nə yaşayışdır, hala yaşayırsan, tapırsan bir də normal hekayə tapı da 5 nəfər vırdım. Allah başım hərrəndi, ay Allah. Ödüyüm, ödüm ağzıma gəldi, ödüm, ödüm. Nə qədər şey doldurublar hə bunun üçün? Dilbər xanım, icazə versin bir dənə haşiyə çıxım. Haşiyə çıx, amma məni özümdən çıxartma. Elə bil, karanı min bax belə keçdi. Söz deyim, qaz açarı var sizdə? Məni qırnayan, qaz açarı neyinəsən? Yox, televizor radiyatı yoxdur, burada şişədir gördüyünüz kimi. Televizora nə lazımdır, düzmüşəm. Sizə bayaq gələndə dedim, axı fikirli idim. Ayağım istəyirsin o kombinin turbasına çöldəkini. Onu qırmışam yüngül, bir dənə çıxanda onu da bərkidim. Sən canı dermatik, xarab eləmə, düzəltməyin özüvə qalsın. 20 dənə detal çıxardım qoymuşsan ona ki, bunlar artıqdır. Artıq deyirsə, niyə çıxartmışam bədir bəra xanım? Qarışmayın da, qadınsız, hər şeyə qarışmayın ki. Aydır bə, tapa bilmir, yə iyi harada gəl. Maga, bəlkə köçək. Elə də deyir, köçək başqa evdə yaşayaq ki. Elə bil ki, bunun 15 dənə evi var. Az biz burada bütün günü eşək kimi işləyib, it gündə yaşayırıq ki, nə var nə var pul verməyək. Ay, Maga, ged abisi çağır gəlsin, öldüm ya buradan onun dodağını oxumaqdan. Gedim də, yaxşı da, gedim də. Bərbər xanım, iş başlayanda siz mənim yanımdaydınız da. Bu xırda detalı mən təxminən hardan çıxartmışam, bir bəri zəhmət olmasa. Bəbəyin çıxsın. Bəlkə deyiş bununki də ölü. Bəlkə üstümdə gətmişəm həm bunu. Ay ana! Nə olur bə? Ay ana! Uuu! Abiş, nə olur? Öldüm, ay ana! Abiş, nə olub sənə? Hədi, çox yorulursan, ey abiş, eləmə, bu da işləmək olarsan. Yo, yo, maqa, öldüm. Nə, yenə? Hanı bu dermantin? Dermantin bu danalara nə vuribsa, nə iğnə veribsə, matador öküzü kimi dana nətər vırdım. Ay, üstümdə qırmızı da yox, dediyim birdən... Sən dünya görmüş adamsan, sən dermantini tanımırsan bəyəm. Niyə ona iş tapışırsan, nəsəm? Baytar yoxdur bəyəm. Bax, həmin dermantində, televizoru düzəldirəm deyib, vurdu şeydi, kombin turbasını qırdı. Nətər qırdı? Qırdı da kombin turbasını. Məsələ o deyil, abiş. Evdən bir qəribə il gəlir, amma tuta bilmirik nəyin idi. Mənim evimdən. Bizim evimizdən də. Ha, bildim də, bizim bir də çox oldu. Öldüm, öldüm. Dilbər bacı, gör nə deyirəm. Biz bu İHAR-dan gəldin tapanmadı, heç sözün doğrusu evdə da oturanmadı, mənə ziyandı. Bunu heç təsir diləmir. Gedirəm, döyük cücüyü yemləyəm. Hə, mən də ceyranı tək qoymayayım, yaxşı döyül. Əri burada döyül, yaxşı düşməsin. Hanı o deyirəm. Hanı, o dərdmantin. Ay, abuş, gəldin. Ha, buradayım, ha, buradayım. Ha, televizorun yoncuna qoymuşsan, nə sən? Ya düzəldəcəm, mənim kəlməm kəlmədir. Burada bir-iki dənə artıq şeylər var, onları təmizləyim, əvvəlkindən də yaxşı göstərirəm. Əki, sən inanandan sonra mənim üç dənə heyvanım ölüb, ey. Ya sən heyvanların ölməyə meyillidir ona, mən nə qarım, ha? Ölüb, ölüb də, sabah birini alasan, o da öləcəksin də, sən də öləsən. Allah gecindən bilsin də, elədir. Ay, sən tap görə bu iyi hardan gəlir, sən bilərsən, abır.
Hələ inir. Gəlir, düz deyir. Gəlir, gəlir nə də püskürür. Mən belə eşitmişəm, deyir o ustaların pulun verməyəndə hasarı öyrəndə olan laq yumurta vurur, öyrür. İl boyu iyi gəlir evdən. Demək ki, ustanın pulunu kəsirsin. Bu evi tikdirəndə də mən ustalarla biraz anlaşılmamazlıq oldu pul söhbətində. Bəlkə onlar nəsə eləyib? Dermantin, sən xalan oğlu da bu evi tikən. Sən məsləhət görmüşdün. Ged onları tap gətir, tez. Bir dəqiqə. Dilbər xanım, özünüz görürsünüz ki, mənim canla başına nə demişəm, bayaqdan iş gedir burada. Amma ustanın fikrini yayındırırlar. Bu detalında yerinə kimi tapmışdım. Ona görə mənlikdir. Mən getdim, başqa şey qaldım. Mən bir şey başa düşmədim. Hansı daşı qaldırırsan, altından dermantin iyi gəlir. Çünki dermantin dünya çapında bir adamdır. Tez elə biraz. Dünya çapına. Ay, bu nədir axı? Mən bu iynə yaşaya bilmərəm. Mən bu iynə yaşaya bilmərəm. Of! Ciii, bacı. Deyirəm, ay mələk, Allah qoysa çəlişit gəlsin. Bundan çox demirəm, bu cücələrdən 3-cə dənəsini kəsərik ona. Gəlsə kəsərsən. Niyə gəlmir ki? Gələcək. Gələcək. Ciii, bacı. Doyublar ya onlar? Hə, yaxşıqı gözləyim onda. Ladies and yetimlər. Yetqa neymişsiniz? Ne? Yetqa ne de? Yetqa. Çəpşimizsə ki, sən onların bana yetqa betqa deyirsə, bilsən sən neyiniyər? Ne deyirsən, elə bir qurqa girmişsən, yığışdıra bilmirsən. Yalla, sən mi şeyd? Neyiniyərim mənə? Bu xosu bəyəm kimdənsə qorxur. Sən deyirsən. Dedin ki, Cəmşidin qorxusundan girdin evə, 3 gün bayra çıxmadın, yalandan dedin ki, qrip olmuşam, hə? Saxla la! Bir-biz orada uuu edirsiniz, burada uuu edirsiniz, la xosudur, xosu hələ kəlləməsinin dalında diyanan oğlandı, başa üstün, xosu heç kimdən qoxmur. Ala xosu doğrudan xəstələnmişdi, mən gözümə itdirsəyə çıxmışdı, yala! Mən ucu çıxmırdım barə ki, deyərlə bir dələ xosunu döyüblə, baş işdən. Biz doğrudan elə bilirdik sənə döyüblər də. Hədə? Ayda, la xosunu tanımayanla, xosunu kim döyə bilər, yala yetim. Xosu həyatında bir dəfə döyülüb. Mən doğulmuşdum, ağlamırdım. Həkim belə şıp vırırdı ki, ağla xosu, davay xosu, qışqır, ağla. Bir dəqiqə saxla, xosu, bir dəqiqə saxla, şap-şap-şup eləməyə burada. Sən bu köplarını get dermantin oğluna danışıya bildin, bir sənəcə uşaq deyir ki, get, köpladın. Yetqa, sözə iki dənə yaxşı söz deyərdim. Vay, delikanlı gönlüm, vay. Sən bu kuruşunu yenə mi yedin? Deyirəm, o koruzda gözüm var, onu kəsərik, üçü lazımdır. Kəsərsən. Mən bir də onu kəsərik. Ciii, bacı. Başıb çatladı. Dilbər xanım, mən sizi çox istəyirəm. Dilbər xanım, mən həmişə sizin sözünüzlə razı olmuşam. Nə demişsiniz, demişəm. Baş üstə. Necə izah edin fikrimizi sizə bilmirəm. Qarşılıqlıdır. Çox sağ olun, Dilbər xanım. İnsanlar daim həyatda qazanırlar. Qazandıqları kimi hətta itirirlər. Mən arzu edirəm ki, Dilbər xanım, sizin qazancınız çox olsun. Uğurlarınız bol olsun. Yəni, necə deyərlər, biz bu həyata əylənməyə yox. Öyrənməyə gəlmişik. Öldüm mənə. Mən bir şey başa düşənmədim ki, sən niyə qəflətən məndən Facebook dili ilə danışası oldun? Eymi təsir elədi? Dilbər bacı, ola bilər ki, bu evin qoxusu iyi pis tərs eləyib, siz məndən agresiv danışırsınız. Amma onu heç vaxt unutmayın ki, insanlar nə qədər qabağa geçsə də, arada çevrilib arxaya da buradan mafşa ifuniyyəti gəlir. Yəni, keçmişini unutmayın. Unutmamaq. Abaş, sən bu söhbəti neyi döndür deyə bizi. Buyur. Abı, sən üçün Facebookda, Instagramda qız tutmaq deyil axı. Buyur. Sən oradan bilirsən, Maga? Nə gedirsən az qardaşımın üstünə? Facebookda sənə sifətimə baxmaqda. Onun üçün Facebookda təzə sifətlər axtarır. Bax, qardaşım, bax.
Bak qadan alıb. Lazım olsa ünvanı statusda yaz. Nə var o? Nə ünvanı status atma qa, başa düşmədi. Status nədir? Ünvan. Hadi bir dəqiqə yan görüm kişi burada bayaqdan qızıl xırdalayır. İmkan vermirsiz la bu sözünü desin. Buyur mənim qardaşım, buyur. Sən mənim sualıma cavab vermədin. Bax bizim evimizdən niyə bu iyi gəlir abuş? Əki. Mənim evim. İkincisi neçə aydır burada qalırsınız? Bir köpük pul vermirsiz. Üçüncüsü də cəmi kapitanın sən sözünü niyə saxlayırsan? Niyə kəsirsən? Facebook belə, Instagram belə, hə? Maqa, sən mənə xəyanət edirsən? Hələ orda deyir. Az yox, eynə xəyanət. Bacım, da tırqalayır səni. Ah, hara getdim o? Mına baxayım, mına, mına. Maqa, o söl qapını da as, biraz bu dağılsın. Ah, abır. Hə? Sən elə gəmi-gəmi deyirsən. Amma gəmidən niyə iyi gəlir, heç bunu demirsən. İndi niyə, niyə, nə təhlil edək? Ay, Dilbər bacı. Bu dermantin günahıdır da, bu xalası oğlu tikib bunu. Qoy gəlsin, mən də aydınlaşdıracağam, narahat olma. Huuu, nə vaxta gələ, bizim bağrımız çatlayar bu iyidən. Mən də ölürəm də. Boynundan buxundan tutarsan sən, hə? Sən dermantin xalası oğlusan deyənə mən sənə etibar elədim. İndi aramızda 5-10 manat söhbət olub deyənə. Sən bu evə nə qarmısan, əki? Ha, evdən iyi kəsilmirik. Səbirlə ol, səbirlə ol. Hə, 5-10 manat nədir? Hı? Sən mənə 1500 manat pul verməli idin. Biz sənin evin təmiri üçün hər kvadratını 5 manatdan danışmışdıq. Ha, bildim də, səsini qaldır mənim məmsum, əki. 5 manatdan danışmışdıq, danışmışdıq. Kvadratı 2 manata mən sənə kömək elədim. Dedim, fəhliyə pul verməyək də. Kvadratı 2 manatdan mən sənə kömək elədim. Hə, nə olsun? Nətər nə olsun? Bir dəqiqə qoyacağım ağzının üstünə. Ay, balam, biz bu evdə yaşayırıq axı. Bir dəqiqə üzr istəyirəm Dilbar xanım, sizi çıxmaq şərti ilə. Nə xod gedirsiniz mənim xal oğlumun üstə, təhləmişsə. Yəsiz görmüsünüz uşağı. Yəsəbləşdimi? Başa düşmən, Dermantin. Yəni Dilbar xanım, demək istəyirəm ki, bu uşaq tək işləməyib axı. Dabış hər şey deyə bilər. Sənin yanında bir gədə vardı. Var. Ay, sağ ol. Düzdür. Bəlkə onun xəbəri var. Belə ki, gedim onu da çağırım gəlsin. Məhkəməni qurmuşuq da. Əsəncə lazım deyil. Deyirəm, çəmişiz burada olaydı. Bak, ikincə dəqiqə irif tapacaqdı ki, ihardan gəlir. Gəl bir tapmasın da sən cəmişidən. Bütün günü çöldə, damda yaşamaqdan nimiz qafcar ki dönmüş. Bir dəqiqə. Nə oldu? Aaa, mən dəyəndə ki, mən bir evlilik, bir qəsəbəlik, bir şəhərli adam deyiləm, inanmırsın. Bak, qonşunun ilə yüngül var, balalamaq istəyir. Onun da şəxsi həkim mənəm. Ona görə mənlə müqayət olun Dilbər xanım. Elə hamı uzaydı. Bu insanı aparacaqlar, ey məni. Çamadanıma kimi... Bəlkə belə yolda götdülər, apardılar. Bəli, bəli. Aa, ay, Dermanti. Bəs televizor? O bayağıdır da, qutardı da, televizor qutardı. Mən bir işlə 5-10 dəqiqə məşğul ola bilər, mənim vaxtım azdır. Dilbər bacı, mən bu evdə otura bilmirəm, iyi mənə boğur, ey. Elə bil ki, evdən bir manatlıq ətrin iyi gəlir. Boğuluram, iyi mən. Adam boğular da, abuş bulmuş əsəndə bilmirdi ki, usta da divarın aralarına lax yumurta qoyacaq. Buraya yaxına gəl. Yaxına gəl. O yaxına gəl deyirəm. Hara qoymuşsan ha yumurtanı? Yadımda deyil. Avariya düşəndə bəri gitsi yadımda deyil. Nəsən yana avariya düşəndə? Avariya düşmüsən sən? Bə bilmirsən? Bə mənim kənddə bir kombaynım vardı. Hı. Götürdüm gəldim şəhərə ki, özümə bir iş quram. Yoxuşu enəndə, enişi qalxanda birdən kombayn əlimdən çıxdı. Gözümü açdım ki, komodayam. Hə, uşum getdi. Bilmirəm laxlı yumurtaları hara qoymuşam. Mən indi bu dəqiqə səni tapdırarım. Abur, sən mənə de görüm əvvəlcə bu kitabdan düşmüş ustanı sən hardan tapmışsan? Bu Dermantin xalası olurdu da. O məsləhət bilib də mənə. Ha, hə, nə, nə? Sən nə, Instagram komment yazmışam, valla zor eləmişəm. Başa düşdün? Ha, nəyin altına yazmışam sənə? Yox, mən şeyri o yazadı yazıram, ona görə deyəm, birdən qarışdıraram. Allah eləyim, mən zor eləmişəm, sənin palojinondur, yazmışam ora, başa düşdün, yazdığım şeylərin də dalındayam. Biz stoykamızı saxlayan oğlanıq, hər kəsin öz yaşayışında kustu yetim, başa düşdün. Allah harada istəyirsən, görüşək sənə, necə söhbət istəyən eləyək. A, var, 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 hə, var, məndə var, hər şey, ürəyim də var mənim, başa düşdün. Gəl, təkbə tək görüşək. Ha, satırsan, ha, hara sat. Hayda, şey, hayda, heyf də etim, heyf ki mən indi evdə dörəm, mən səninlə başqa cür söhbət eləyərdim. Amma mən səni yığacağım, görüşərik sənə, tək-bə-tək bu oğlan söhbət eləməsə, bu oğlan xosu dör. Başa düşdün, bugün nə öz yaşayışının...
Hadi bu verin ha sen bana. Uyda Maral, Maral vallahi ben eskiden danışmıram Maral. Öldürür seni beni sen. Yeter yani danışmırsan. Ve o Facebook sözler nereden bilirsen? Ha, sana kuzu keserim ben. Az o Facebook sözlerini, o sözleri çölde divarda uşaklar yazmışlar mı? Öyle oradan götürmüşüm. Hiç ben Facebook'umda yoktu. Hadi hey, sen Facebook'un yoktu. Ha, selam meleküm. Aman olsun, Adna Klasnik'im var. Az ben o Adna Klasnik'i sinif yoldaşlarıma göre asmıştım. Ben arada danışmaya. Hiç ben Ferit üstünde danışabilmirəm. Ne olsun Rusya'da illerle böyle gaz verip kazan doldurmuşam. Как дела? Спасибо. Ama da, bilmirəm. Maral, bilmirəm de Rus dilinde ben danışabilmirəm. Sen de bu boş boş şeylere göre küsme, ne olar? Bəs de. Barışaq. Maral. Gedə dincəlmirik. Mən belə baxıram ki, bunun yaddaşı balıq yaddaşı kimi 3-4 saniyəli bir şeydir. Buradan yer, oradan yadından çıxır. Buradan deyir, oradan unutur. Oy! Haradan çıxmaz adam var, nətər gəl bizə çıxır, Dilbər bacı, başıma yaxşı bir ideya gəlir. Deyirəm, bəlkə keçim quxunuya, orada qara tava var, necə izləyim. Onu oradan götürüm, keçim bunun arxa hissəsinə. Bərdən sağdan solurum, ostroxondruz yerinə bir dənə vurub özündən geçsin, ağır gəlsin özünə. Az, Cəmşidi elə başına o qədər tutuzdurdun ki, yazığın əmgəyə nəzdin, qara da kubikini oxşuyur, deyə başı, başını götürdü, getdi. Dilbər bacı, deyirəm bəlkə bunu salaq suya, elə o suyun içində də baba belə buğaq. Nə, sən ana meymunsan, nə də ki bu bala meymundur ki, ayağının altına salıb suda buğasan. Ha, durup bir dakika şapalak koyacağım seni, iç sesi veresen yerinde. Hani yumurtalar, ara koymuşsan. Yadıma sal görüm. Abış, bir tane çay ver de, ciğerim yanır. Narahat olma, yumurtaların yerini diyeceğim. Uca yavaş yavaş yadıma düşür. Bir getir, iste olsun da ha. Ha. Bayram ağzı üstünden ha çayda. Altı seçen çay içim seni. Konfet yiyeyim sen, şirniyat yiyeyim seni. Ne mesele de ha? Sökmeye gelmiş sen buranı. Ne olsun? Başı harap. Canıma dert olsun. Yoksa evvelce o pulları raşot eləməyiz sən məndən. Dur get yumurtaları tap, tez. Kim? Ha sən! Nə? Dur ayıqa. Bu neyin yeray başına dön, deyən görək. Divar deyir, mənim otağıma girdi ki bu. Ay, Dilbər bacı, bəs biz neyəyik? Bura həkim çağırmaq lazımdır. Həkim! Doktor. Bir deyin gidiyor. Deyin gidiyor. Bak gözlere de. Deyin gidiyor. Bu birisine de deyin, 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 deyin. Ay sağ ol deyin gidiyor. Ayağa kalk görün. Ayağa kalk. Ay sağ ol. Yan gözle gözle. Yok böyle dur, böyle dur, böyle dur. Ay gözle gözle gözle. Deyin gidiyor. Nefes al. Aa. Nefes al. Bir de nefes al. Aha, çek görün, deyin görün, nefes al. Aha, biraz da. Aha, aha, deyin görün. Otur, otur, otur. Kolları aç görün, aç görün. Aho! Kaçın. Bir sefercam olmuştum. Ay sağ ol. Aha, aha. Terpenme, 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 terpenme. Tərpəmi görüm. Ay, doktor, nə çox baxdın sən. Elə bir əməliyyatı aparsan, Hə, düz deyirsiniz, sağ xanım, düz deyirsiniz. Bunu əməlli başlı bir xəstəxanaya aparmaq lazımdır, orada əməliyyat olunmalıdır. Məni qırmayan, ay, nə əməliyyat? Biz sənə çağırmışıq ki, sən bunu müayinə eləyəsən. Əmmin başına baxmaq lazımdır, əməliyyat nədir? Düz deyirsiniz, xanım. Bunu düzəməlli müayinə eləmək lazımdır. Ha, qardaş. Sən bura saçımı qıtırmağa gəlmişsən, müayinə elə də. Üzr istəyirəm, mən biraz yorğunam. Bunu mən müayinə elədim, bunda qara ciyər var. O qara ciyərlə möhkəmcə soyuq deyə. Ay, biz sən çağırdı ki, sən bunun qara ciyərinə baxasan. Sən bunun başına baxmalıydın. Mən baş həkimi deyiləm ki,
Tovur çağırmışsınız bura. Nəsən bəs qardaş, sən həkim deyilsən? Mən həkimi. Mən belə baxıram ki, sən heyvandan başqa adamdan da başın çıxır da. Bu müayinə eləyəndə hiss elədim, şübhələndim. Bir şey deyim, axır vaxtlar hiss edirəm ki, yaman köpmüşəm. Aha. Köpürəm. Aha. Bu ödümdən ola bilərmi? Ödən, ödən. Onun bircə çarəsi var. Aha. Duz yalıyırsan, ondan da keçib gedir. Sən canım. Sən də elə olur. Duz yalıyırsan keçir, o verib, o da aparır. Deyirəm burada abışın inəyə ver, onun qabağından duzu gətirir atamın qabağına. Bu da bəlkə o duzdan bir qırıq yalasın, bəlkə mən da huşu yerinə gələr. Ha. Ha. O? Abulfat? Maşənlik burada nəlirə? Sırsatını mı? Köstəbək. Aha. Az o kitayski telefon kimi niye yine harap oldun ay Maran? Ha yine niye küsmüsen benimle? Hamısı sen bacıva görədi. Bütün günü beni qaraldır. Az ne qaraltma. Az sen benim ağ maralımsan ey Maran. Eşit sen beni yönə deyirəm. Bak dünyada iki tane ağ maral var. Biri sensen, biri de kırmızı kitaba düşen maral. Oy, ona göre Dilber bacı hemşire deyir ki nesliniz kəsilsin. Ha sen? Kimsən ha, tüllab? Sən gəlib dərmantının teritoriyasına girmişsən. Mənim başın gedir. Mən bura xəstəyə baxmağa gəlmişəm. Ha, xəstə odur, nə xəstəsənsən? Sual verirəm sənə. Sən dərmantının ərazisində nətər gəlib girib burada nəyəsə baxa bilərsən? Nəyəsə yox, adama. Başa düşdüm, amma adamı adam müayinə eləyər. Sən nə vaxtdan adam olmuşsan? Adam sənəsən. Heyvan sensen, agoja maşinlik. Ay, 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 abış. Çıxdıq gəldik bura. Bu dermatinlə həkim bir-birlərini qırırlar. Qoy qırsınlar Dilbər bacı. Mən iki həkimin arasına girə bilmərəm. Sən böyle dalaşarlar, vurub eləyərlər. Səhər-səhər onsa udar almışam mən, məbəs. Buyur. Qaçma! Bura gələ, bura gələ. Səni bir məhlədə görməyim ha. Diş atırı. Diş atır. Ha, qopartmışdı. Yadan çıxı qapıdan. A, bir bu qalmışdı bizim məhlədə. Hadi tez ol, daha yeyi qutar da, day, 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 day. Ay, Dilbər xanım. Usta tayfasıdır. O heç. Bir de benim kalam oğludur. Ben onun pirmidiyi mənimdir, kəramətinə belədəm. Yarımçıq dursa yumurtanın canını yerini demeyecek. Rahat rahat yemeği yiyin ama fikirləş də. Yaxşı? Ay Derman, ben de səhəb belədəm ve sen de benim konuşumsan. Darıxma, bu məsələ qutarsın. Seni 3 aylık salacağım tövləyə. Orada ne iş var gördürəcəm sən, darıxma. Ayıp olmur. Heç nə ayıp olmur. Narahat olmayı tək getməyəsən. Baba bununla, bu kalan oğlundan içeride olasın. Ha ondan işləyərəm, ha ondan işləyərəm. Fikirləş görək, fikirləş görək. Bax gedirəm, mənim vaxtım qızıldı. Yadıma düşdü. Aha, de görək, de görək. Qoyayım sonra. Əcəb siz zarafatçıldı. Laq yumurtaları divarların aralarına yığmışam. Ha. Ya bu evi təzdən təmir eləməlisiniz. Hə? Ya da köçüb getməlisiniz burdan. Öv eləmişsən ha. Ağıllı məsələdir, belə dur. Bu dəqiqə mən səni bu həyatdan köçürdüm, sən də bax. Ayrılın!